Falçılıq, ekstrasensi, cin çıxartma ayinləri niyə hələ də populyardır? Bakıda falçı, baxıcı, ekstrasens kimi fəaliyyət göstərən şəxslərə müraciət edənlərin sayı yetərincə çoxdur. Azərbaycan cəmiyyətində falçıların az qala bir ictimai mədəni xadim qədər hörmətləri var. Bir çoxları onlara inanır, pul, bahalı hədiyyələr verirlər. Son zamanlarda bu cür xidmətlərə müraciət edənlərin sayında artım müşahidə olunur. Bu yaxınlarda Şabran rayonunda cin çıxarma ayini zamanı bir nəfər həlak olmuş və hadisə sosial şəbəkələrdə geniş müzakirə mövzusuna çevrilmişdir. Məsələnin aktuallığını nəzərə alaraq bu barədə araşdırma apardıq. Beləliklə, cəmiyyətdə falçılara, cin çıxardanlara bu qədər etibar hardandır? Nəyə görə orta əsrlərə məxsus məhfumlar hələ də cəmiyyətimizdə mövcudluğunu davam etdirir? Falçılara, baxıcılara, ekstrasenslərə ən çox kimləri müraciət edir və buna təqribən nə qədər ödəyirlər? Bunu növbəti araşdırmalarımızda biləcəksiniz. Falçı deyir, ailə dağıtmıram, günahdır. Paytaxtda fala baxmağın əsasən 5 növünün yayıldığı iddia edilir. Şəxsin üzünə, ovcuna, kov içdiyi fincana, adına açılan karta və Qurana baxmaq kimi metodlar yayğındır. Falçılar həmçinin kimlərinsə pislik etmək məqsədi ilə yazdırdığı ayinləri, bağladıqları qıfılları və düyünlədikləri sapları açdıqlarını iddia edirlər. Bakıda fəaliyyət göstərən belə baxıcılardan biri bizimlə söhbətində vergil olduğunu və kartla fal açdığını deyib. Üç uşaq anası olan Lyudmila adlı baxıcı əslən Özbəkistandandır. İndi Bakıda Leyla adı ilə tanınır və işini necə gördüyünü izah edir. Kartla baxıram, vergiliyəm, amma nisi iş görmürəm. Nəinki Bakıda və ətraf rayonlarda, hətta Türkiyədə, Amerikada və başqa ölkələrdə də müştərilərim var. Zəng edənin adı və soyadı kifayətdir. Bir də fala başlaya bilməm üçün nömrəmə kontr yüklənməsi lazımdır. İş böyüsə, pulumun qalanını sonra nağd alıram. Araşdırma. Baxıcı Leyla deyir ki, kartla falı 5-10 manata açır və hətta 10 dəqiqə sonra insanın başına nə gələcəyini görür. Üstünüzdə ağırlıq, əməl varsa, təmizləməliyəm. Bu iş 3-7, bəzən 10 gün çəkir. Yazdıqlarım daşdan keçir, amma ailə dağıtmıram, günahdır. Daimi müştərilərimi 30-50, bəzən də 150 manata, təzələrini isə 300 manata təmizləyirəm. Dil ağız bağlamağın qiyməti isə 20 manatdır. Gün ərzində 7-10 müştəriyə sadəcə kart açmaqla 50 manatdan çox qazandığını deyən Leylanı, yəni Lyudmilanı bir neçə il öncə Özbəkistandan bir nəfər evlənmək adı ilə aldadaraq Bakıya gətirib, sonra onu atıb. Lyudmila burada 3 övladı ilə birlikdə uzun müddət rəsmi sənədləri olmadan yaşayıb. Öncə görmə vergisi olduğunu deyən Lyudmila nədənsə Özbəkistandan aldadılaraq Bakıya gətiriləcəyini görməyib. Falçılıq edən teatr aktrisası. Təqdim edəcəyimiz növbəti falçı xanım müştəriləri arasında vergili olmasına görə kifayət qədər məşhurdur. O bir vaxtlar Ağdam Dövlət Dram Teatrının aktrisası olub. Adı Cəmilədir. Müştəriləri onu elə bu adı ilə tanıyırlar. Telefonda onu özümü müştəri kimi təqdim edib, keçmiş sevgilimi qaytarmaq istədiyimi dedim. O isə göstərəcəyi xidmət və qiymət haqqında sövdələşdi. Sevgilini qaytarmaq üçün 10 gün bəsdir. Sən get qıfıl, ağ-qara sap, dil ağız bağlamaq üçün, ağ çit parça, bir də xurma, mehir duası üçün, al gəl. Sizə dua yazıb qıfıllayacam. Hə, bir də onun şəkli, özününki də olsun. Şəkilləri doğrayıb qıfıla dolduracam. Aparıb atarsan dənizə. Sevgilin ömürlük qayıdacaq. Amma bəri başdan deyim, 50 manatdan az istəmirəm. Məşhur Hollywood aktyoru Bert Reynoldsun şəklini götürərək onun yanına yollandım. Falçı mənim üçün müxtəlif ofsunları yazdı və bərk-bərk tapşırdı ki, sevgilimi bir dəfəlik qaytarmaq istəyirəmsə, doğranmış şəkilləri aparıb dənizə atmalıyam. O heç bilmədi ki, ona sevgilim deyə şəklini verdiyim adam çoxdan ölmüş bir məşhur aktyordu. Müştərilərimin əksəriyyəti xaricidir. Ekstrasens kimi tanınan Almaz Yolçuyev açıqlamasında Yahudi əsilli bir şəxslə birgə işlədiyini və vasitə kimi heyvanlardan istifadə etdiklərini bildirib. Çox vaxt Azərbaycanda olmuram. Müştərilərimin əksəriyyəti xaricidir və ya xaricdə yaşayanlardır. Amma iş gördüyüm heç kimə qiymət də oxumuram. Nə versələr odur. Hətta elə adamlar var ki, onlara pulsuz kömək edirəm. Adlarını heç yerdə çəkmədiyim tanımış adamlar yanıma gəlir, kömək edirəm, sonra çıxıb efirdə falan inanmadıqlarını deyirlər. Həkim müalicəsinin kursları olduğu kimi bizim işlərin də öz kursu var. Hər ekstrasensin öz düşərliliyi olur. Elə adam var, ona mənim əlim yox, başqasının əli düşür. Ancaq o adama vergili demək olar ki, o hissiyatı ilə baxır. Amma bəzi ekstrasenslər var, onlar işi götürür, mənə verirlər. 50 manata onlayn fal. Araşdırma zamanı ekstrasens, medium, baxıcı, öncə görən kimi Azərbaycanda kifayət qədər tanınanların bəziləri ilə də əlaqə saxladıq. Lakin əksəriyyəti bizimlə söhbətdən boyun qaçırdı. Bəziləri isə ümumiyyətlə nə zamansa bu sahə ilə məşğul olduqları və ya hal-hazırda fəaliyyət göstərdikləri ilə bağlı məlumat verməkdən yayındılar. Hətta bəziləri astroloq, psixoloq və s. kimi fəaliyyətə başladıqlarını dedilər. Məşhur ekstrasens Peymanın köməkçisi bildirdi ki, fala onlayn baxmaq üçün 20, qəbul etmək üçün isə 50 manat alır. İş görmək lazım olanda qiymət dəyişir.
Onlayn ödəniş onun bank hesabı vasitəsilə həyata keçirilir. Ekstrasens Həsən Həsrətli hal-hazırda yalnız ticarətlə məşğul olduğunu, ara sıra isə astroloji məlumatlar verdiyini bildirib. Tanınmış ekstrasenslərdən Nadim Əlxanov, Bayram Nurlu, medium Tamilla Salmanova açıqlama verməkdən boyun qaçırdılar. Cinlər də taktikalarını dəyişiblər, artıq insanlara toxunmurlar. Parapsixoloq daha çox da cin çıxardan kimi tanınan Müsal Mərdinli isə açıqlama verərkən ixtisas hüquqşünas və psixoloq olduğunu bildirdi. O, hazırki fəaliyyəti üzrə qeydiyyatdan keçərək vergi ödəyicisi olduğunu qeyd etdi. Falçı ilə parapsixoloq başqadır. Mən fala baxmıram, öncə görən də deyiləm. Bakıda ən ucuz psixoloqam, 20 manata müayinə edib 2-3 seansa sağaldıram. Bəzən insana nəzər dəyir, başqasının gücünü, enerjisini aldığına görə halsızlaşır, qarabasmaları olur. Ekzorsizm dualardan və başqa üsullardan istifadə edərək kömək edirəm. Müraciət edənlər arasında tanınmış insanlar, məmurlar, millət vəkilləri və ailələri, ziyalılar var, amma adlarını çəkə bilmərəm. Araşdırma. Bu insanlara ilkin diaqnozu kim qoyur? Sualına isə o belə cavab verdi. Psixoloq, nervpatoloq, psixoterapevt yanına gedib diaqnoz ala bilməyənlər mənim yanıma gəlirlər. Ancaq son 2 ildir ki, ekzorsizm sahəsində fəaliyyət bütün dünyada yoxdur. Çünki cinlər də taktikalarını dəyişiblər. Artıq insanlara toxunmurlar. Tezliklə Kanadaya köçəcəyini bildirən Mərdinli sonda hədiyyə məsələsindən girəylənib, gördüyün işlərə görə bizim insanlardan bahalı hədiyyələr gözləməyə dəyməz. Bunu başda ərəblər olmaqla ruslar və başqa millətlər edir, dedi. Psixoloqlar öncə görməklə bağlı nə deyir? Məsələ barəsində psixoloq münasibətini öyrənmək üçün mütəxəssis Ramidə Oktay qızı ilə əlaqə saxladıq. O, adətən insanları danışaraq cəlb edən baxıcıların psixoloji məqamlarına aydınlıq gətirdi. Balçılar bir qayda olaraq ünsiyyət çətinliyi yaşayan, tənhalığa meyilli, psixoloji problemləri olan, adətən ailələri tərəfindən dəstəklənməyən, hətta alçaldılan tiplərdir ki, müəyyən travmalardan sonra özlərini fərqli, yəni gələcəyə görən, yaxud da vergili insanlar olduqlarına inanırlar. Belələri bir müddət tənhalığa çəkilərək qeyri-adi hərəkətlər etməklə və danışmaqla ətraflarının diqqətlərini çəkməyə nail olurlar. Təbii ki, onların fəaliyyətində ən vacib məsələ maddi vəziyyətin yaxşılaşdırılmasıdır. Falçı yanına kimlər gedir? Ramidə xanımın sözlərinə görə falçılara əsasən çarəsizlik sindromu yaşayan və özünə inamsız insanlar müraciət edir. Beləliklə də asanlıqla falçıların şikarına çevrilirlər. Falçılar onlara heç bir yeni məlumat vermir. Məlumatı falçı yanına gedən şəxsin özü verir. Falabaxan isə məharətlə onun iç dünyasına baş vurub aldığı məlumatlara əsasən fikir söyləyir və təsdiqini həmin insanın özündən alır. Çünki illərin təcrübəsinə yiyələnən falçılar insanın xarakteri xüsusiyyətlərini az da olsa mənimsəməyə nail olurlar. Psixoloq xəbərdarlıq edir ki, falçının dedikləri ilə razılaşanların şüur altına onu narahat edən problemin həll olunduğu inancı oturur. O, baş verəcək hadisələrin falçının öncə görənin vasitəsilə həyata keçdiyini zənn edir. Maraqlıdır ki, hətta melanxolik tipi insanlar da onların dediyi hər sözü canla başla razı olurlar. Bu kimi hallar davamlı xarakter aldıqda insanın həyata münasibəti getdikcə dəyişir, onda asılıq və depresiv hallar yaşanır. Ramidə xanım sonda bunu da vurğulayır ki, çıxılmaz mənəvi duruma görə falçılara daimi müraciət edən zəif iradəli şəxslərdə çətin vəziyyət tab gətirməmək, hətta intihar halları belə baş verə bilər. Mütəxəssislərə müraciət edin. Mütəxəssislər vətəndaşların, falçıların, baxıcıların, ekstrasenslərin tələsinə düşməməyi məsləhət görürlər. Həyati çətinliklərin aradan qaldırılması üçün emosional intellektin artırılması, daha çıxılmaz vəziyyətlərdə isə psixologiya sahəsində çalışan mütəxəssislərə müraciət etmək məsləhət görülür. Belə müalicə metodları həm daha effektiv olur, həm də vətəndaş özünü pul tələsinə düşməkdən xilas edir. Ramilə Qardaşxan qızı, Bakusiti.az.